Bəzi insanların həyatı, onların ömür yolu birlikdə yazılır. Onlar gözlərini açdığı andan bir yolda addımlayır, bir yerdə yıxılır, bir yerdə ayağa qalxırlar. Emil ilə mənim yolum da bir yazılmışdı. Biz eyni məktəbdə, eyni universitetdə oxuyub, sonunda bir getdiyimiz ömür yolunu əl-ələ, sevgilə getməyə qərar vermişdik. Şəhid baş leytenant Qurbanov Emil Vaqif oğlunun həyat yoldaşı Vüsalə onu xatırlayarkən bunları deyir. Emil 1980-ci ildə avqustun 25-də Lənkəran şəhərində anadan olmuşdu. Lənkəran şəhər 7 saylı tam orta məktəbi bitirdikdən sonra 1988-ci ildə Lənkəran Dövlət Universitetinin fiziki tərbiyə və gənclərin çağırışa qədərki hazırlığı fakültəsinə daxil olur və ali təhsil alır. 2002-2003-cü illərdə hərbi xidmətdə olan zaman zabit həyatının çətinliyinə aşıq olur, şərəfli zabit adını daşımağa qərar verir. Təxris olunduqdan cəmi 3 ay sonra yenidən ordu sıralarına qayıdır və Tərtər rayonunda yerləşən en sayılı hərbi hissədə tağım komandiri kimi xidmət edir. 2005-ci ildə Lənkərana qayıdan Emil Zirvə İdman Kompleksində məşqçi müəllim kimi fəaliyyətə başlayır. Daha sonra o, Lənkəran Şəhər Uşaq Gənclər İdman Məktəbində məşqçi müəllim vəzifəsinə təyin olunur. 2012-ci ilin sentyabrına dək orada fəaliyyət göstərir. Seçdiyi ixtisası çox sevdiyi üçün Emil, müəllimlərin işə qəbulu müsabiqəsində iştirak edərək bir vaxtlar təhsil aldığı Lənkəran şəhər 7 nömrəli tam orta məktəbində gənclərin çağırışa qədərki hazırlığı müəllimi vəzifəsində işləməyə başlayır. 44 günlük vətən müharibəsi başlayarkən Emil ailəsi, qohumları, dostları, iş yoldaşları ilə halallaşır, onlara mən şəhid olmağa gedirəm deyir və döyüşə yollanır. Düşmənlə üz-üzə çarpışan Emil cəbhənin müxtəlif istiqamətlərində döyüş tapşırığını yerinə yetirir. Qorxmur, bir an belə geri çəkilməyə fikirləşmir. Emil Füzuli, Xocavənd və Qubadlı uğrunda gedən döyüşlərdə iştirak edir. Qubadlının düşməndən azad olunması uğrunda gedən döyüşdə iki güllə yarası alaraq 29 oktyabr tarixində qəhrəmancasına şəhid olur. Ölümündən sonra Cəbrayılın, Qubadlının azad olunmasına görə Vətən uğrunda medalları və Azərbaycan bayrağı ordeni ilə təltif edilir. Şəhid baş leytenant Emil Qurbanov Lənkəran şəhər qəbiristanlığında dəfn edilir.